Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Kəlbəcərli girovlarla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edildi. Erməni quldurlar tərəfindən qanunsuz girov götürülmüş Dilqə Məskərov və Şahbaz Quliyevin işinə baxılması üçün yenidən Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edilib. Ərizə artıq icraatdadır. Bu barədə İctimai Televiziyaya açıqlamasında Azərbaycanın Avropa Məhkəməsi yanında səlahiyyətli nümayəndəsi, Prezident Administrasiyası Hüquq Mühafizə Orqanları ilə İş Şöbəsinin İnsan Hüquqlarının Müdafiəsi Məsələləri Sektorunun müdiri Çingiz Əskərov məlumat verib. Çingiz Əskərovun sözlərinə görə, Azərbaycan dövləti Dilqə Məskərov və Şahbaz Quliyevin həyat yoldaşları ilə bərabər bu icraatda iştirak edir. Azərbaycanda qeyri-hökumət təşkilatlarının fəaliyyəti ciddi şəkildə məhdudlaşdırılır. Avropa Şurası Parlament Assambleyasının qəbul etdiyi sənəddə belə deyilir. 27-sində Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında Lüksemburqdan olan deputat Yves Krushenin bəzi Avropa Şurası ölkələrində vətəndaş cəmiyyəti hüquqlarının pozulması haqqında sənədi qəbul edilib. Pozuntulara yol verən ölkələr arasında Azərbaycanın adı da qeyd olunur. Ölkədə qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün şəraitin ciddi pisləşdiyi bildirilir. Bundan öncə Avropa Şurası hakimiyyəti QHT-lər haqqında qanunvericiliyi ləğv etməyə və Venesiya Komissiyasının rəyini nəzərə almağa çağırıb. Lakin Azərbaycan hakimiyyəti 2015-2016-cı illərdə QHT-lərlə bağlı hüquqları sərtləşdirib, xarici donorların Azərbaycanda fəaliyyətini qadağan edib, QHT-lərin fəaliyyətini tam nəzarətə götürüb, faktiki olaraq QHT-lərə xarici qrant almağı qadağan edib. Bakıda tarixi sülh danışıqları başladı. Talibanın yüksək səviyyəli nümayəndələrinin də Bakıya gəldiyi bildirilir. Bakıda Əfqanıstan üzrə Beynəlxalq Əlaqələndirmə Qrupunun toplantısı keçirilir. Toplantıda Əfqanıstan rəsmiləri və Taliban arasında sülh danışıqlarının həyata keçirilməsi nəzərdə tutulub. Toplantıda Əfqanıstanı Xarici İşlər Nazirinin müavini Hikmət Xəlil Kərzay təmsil edir. Həmçinin Taliban təşkilatı adından da yüksək rütbəli nümayəndələrin Bakıya gəldiyi bildirilir. Real Partiyasının sədr müavini Azər Qasımlının həbs müddətinin bitdiyi bildirilir. Alternativ Partiyasının məclis üzvü Azər Qasımlının 30 günlük inzibati həbs müddəti bitib. Azər Qasımlı bugün, iyunun 28-i səhər saatlarında evinə buraxılıb. Bu barədə onun həyat yoldaşı Samirə Qasımova məlumat yayıb. Azər Qasımlı mayın 29-unda saxlanılmışdı. O, Landau küçəsində inzibati xəta törətməkdə və onu intizama dəvət edən polis əməkdaşının qanuni əmrinə tabi olmamaqda günahlandıraraq 30 gün inzibati həbs cəzası almışdı. Azərbaycanda prezident seçkiləri demokratik olmayıb. Avropa Şurası Parlament Assambleyasının qəbul etdiyi sənəddə belə deyilir. Birində Azərbaycanda növbədənkənar prezident seçkiləri azadlıqların məhdudlaşdırılması şəraitində əsas hüquq və azadlıqları məhdudlaşdıran qanunlara uyğun olaraq keçirilib. Demokratik prinsiplərin gözdən salındığı qanun aliliyinə əməl olunmadığı repressiv siyasi şəraitdə ədalətli və azad seçkilər keçirmək mümkün deyil. Bu fonda və hətta kütləvi informasiya vasitələrində pluralizm olmadığı halda əsil rəqabət olmayıb. Bu barədə Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda keçirilmə seçkilərlə bağlı rəyində deyilir. Sənədi Rumuniyalı deputat Viorel Badia hazırlayıb və iyunun 26-sında Strasburqda Avropa Şurası Parlament Assambleyasının sessiyasında qəbul edilib. Sənəddə qeyd olunur ki, Azərbaycanda demokratik prinsiplər gözdən salınıb və qanun aliliyinə əməl olunur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.